Ondan sonra Osman radiyallahu anhun hədisi gəlir. Bu hədis dəstəmaz alarkən saqqalı təxlil etməyin hökmü barədədir. Təxlil etməyin hökmü təxlil götürdük, yəni barmaqlarla suyu saqqalın içərisinə çatdırmaq. Suyu saqqalın içərisinə barmaqlarla çatdırmaq. Osman radiyallahu anhu buyurur ki, Ənnəbiyyə sallallahu aleyhi ve sellem kana yukhallilu lihyatahu fil vudu. Axrəcəhu Tirmizi və Səhavi İbn Xüzeymə. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dəstəmaz alarkən saqqalını təxlil edərdi. Yəni, saqqalının arasına barmaqları ilə suyu çatdırardı. Hədisi Tirmizi rəvayət edib və İbn Xüzeymə rahimahullah səhiləşdirib. Şeyh Abdülaziz İbn Baz rahimahullah buyurur ki, وَالْحَقُّ أَنَّ أَحَدِيثَ التَّخْلِيلِ يَشُدُّ بَعْضُهَ بَعْضًا. Deyir ki, doğru olan, haqq olan budur ki, təxlil barədə, yəni saqqalın arasına suyu çatdırmaq barədə olan hədislər qəti şəkildə hamısı bir-birinə, yəni səhi olmasa da bir-birlərini gücləndirirlər. Bu hədislər cəm olduğu zaman bir-birlərini gücləndirir. Və bu hədislər təxlilin sünnə olmasına dəlildir. Baxmayaraq ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bunu daima etməzdi. Yəni, daim Peyğəmbər sallallahu aleyhi ve sellem belə etməzdi. Bəzən Peyğəmbər sallallahu aleyhi ve sellem parmaqlarıyla saqqalın dibinə suyu çatdırardı. İbn-i Qayyim rahimahullah buyurur ki, وَكَانَ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ يُخَلِّلُ لِحْيَتَهُ اَحْيَانًا وَلَمْ يَكُنْ يُوَاظِبُ عَلَى ذَٰلِكِ. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bəzən saqqalının arasına suyu çatdırardı barmaqları ilə, təxlil edərdi və bunda davamiyyətli olmazdı. Buyurur ki, فَإِذَا فَعَلَهُ الْإِنسَانُ تَارَةً وَتَرَكَهُ تَارَةً كَانَ ذَٰلِكَ أَقْرَبُ إِلَى السُّنَّةِ وَالتَّأَسِّي بِالنَّبِيِّ sallallahu aleyhi ve sellem. Deyir ki, eğer insan bunu bəzən edərsə və bəzən tərk edərsə, bu Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə daha yaxın olar. Peyğəmbər sallallahu aleyhi ve sellemin Peyğəmbər sallallahu aleyhi ve sellemi özünə örnək götürmək üçün daha uyğunu da budur. Ki, yəni insan bəzən edərək, bəzən tərk etməlidir. ولأجل أن يعلم غيره أنه ليس بواجب ولأجل أن يعلم غيره أنه ليس بواجب ki hatta başkası da görəndə ki bilsin ki bu vacib deyil. والنفوس إذا اعتادت شيئا قد تلزمه وتجعله واجبا və nəfslər də elədir ki bir şeydə davamiyyətli olarsa artıq ona mülazim olar və onu artıq vacib olduğunu bilər. Və nəyi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem qoruyaraq saxlayıb, davamiyyətli olur və biz də o əməldə davamiyyətli oluruq. Və nəyi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bəzən edib və bəzən tərk edibsə, biz də bəzən edib, bəzən tərk etməliyik. Əgər Peyğəmbər sallallahu aleyhi ve sellemin vaxtında sahabələr, Peyğəmbər sallallahu aleyhi ve sellemin bu bəzən edib, bəzən tərk etməsindən, faydalanmasına ehtiyacları var idisə, yəni buradan sahabələr nə fayda götürürdülər? Fayda götürürdülər ki, yəni bu vacib deyil. Təxlil etmək vacib deyil. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem görürdülər ki, bəzən edir və bəzən tərk edir. Yəni onların bunu bilməsinə ehtiyacları var idisə, onlardan sonra gələn insanların, indiki insanların bunun bilməsinə daha çox ehtiyacları var. Və buna görə də deyir ki, alimlər, elm tələbələri nə etmədilər? Peyğəmbər sallallahu aleyhi ve sellem hansı formada ediblərsə, edibsə, onlar da o formada etməlidirlər ki, və insanlar da onlardan götürsünlər ki, yəni bu vacib deyil sünnədir. Çünki bəzən tərk olunur, bəzən əməl olunur. Və sonra Şeyx İbn-i Qayyim rahimahullah buyurur ki, Əmməl lihyətül xafifə əlləti lə təsturul bəşərə Amma deyir ki, yüngül saqqal, yəni ki, az-az saqqal, dərini örtməyən saqqal, deyir ki, vacibdir ki, bu zaman həmin dərini yusun. Saqqalın içərisində dəri görsənirsə, hansı ki, saqqal azdır və üz görsənir,
və deyir ki, oranı yumaq, təqlil etmək yox, əksinə oranı yumaq, ora su çatdırmaq vacibdir. Çünki o, zahirin hökmündədir. Allah Teala buyurdu ki, təqsilu vücuhəkum, üzünüzü yiyin. Və üzdə, yəni üzdən görsənən yer üz sayılır. Yəni, dəri görsənirsə, artıq o üzü yumaq vacibdir. Ondan sonra İbn-i Seymin rahiməhullah faydalardan buyurur ki, İstihbəbu təxlilü lihyə və lə nəqulu vücubu təxlilü lihyə لأن ذلك مجرد فعل والفعل بمجرده لا يدل على الوجوب. Saqqalı təxlil etməyin müstəhəb olması, deyir ki, demirik ki, saqqalı təxlil etməyin vacib olması, deyirik ki, saqqalı təxlil etməyin müstəhəb olması. Çünki bu Peyğəmbər sallallahu aleyhi ve sellemdən mücərrəd bir feildir. Və Peyğəmbər sallallahu aleyhi ve sellemin də tək feili sözü ilə əmr etməsi, etməməsi, yəni deməməsi, təkcə feillə bildirməsi onun vacibliyinə dəlalət etmir. Ondan sonra buyurur ki, fi hadal hadisi dəlilun alə ənnə rəsulə sallallahu aleyhi ve sellem kənə zə lihyətin kəsifətin və idətin və azimə və hiyə min cəməli vəchir rəcul və min sünənil mürsəlin və min sünənil fitra. Buyurur ki, bu hədistə dəlil var ki, Peyğəmbər sallallahu aleyhi ve sellemin sıx çoxlu saqqalı var idi. Və bu da kişinin gözəlliyindəndir. Yəni, saqqalın olması kişinin gözəlliyindəndir və rəsulların, peyğəmbərlərin sünnələrindəndir. Və həmçinin fitri sünnələrdəndir. Və lihədə həzzərən nəbiyyə sallallahu aleyhi ve selləm min həlqihə əv ittəhəvunu bihə. Və buna görə Peyğəmbər sallallahu aleyhi ve selləm saqqalı qırxmağı qısmaqdan çəkindirmişdir və bu məsələdə səhlənkarlıq etməkdən çəkindirmişdir. Və buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem xaliful müşrikin və firu əllihə, müşriklərə müxalif olun, saqqalınızı uzadın. İxlasla.com saytı tərəfindən təqdim olundu.